Qardaş Türkiyə dövlətinə gətirilən yardım karvanının qarşısını kəsib, silahla atəş açan şəxs saxlanılıb. Polis əməkdaşları həmin şəxsi saxlayıb. Sosial şəbəkələrdə hadisə ilə bağlı video yayılıb. Həmin görüntünü təqdim edirik. Kahramanmaraş'da baş veren 7,7 ve 7,6 bal gücündə zəlzələrdə Adana'da daha bir çox bina dağılıb. Hadisədən sonra Adana'nın Çukurova rayonunda dağılan 14 mərtəbəli lüks binanın sahibi saxlanılıb. Xəbər veririk ki, binanın sahibi olan Həsən Alparcun oğlu ilə zəlzələnin ilk günü Kipr'ə qaçıblar. Çox keçməyib ki, iş adamı polis tərəfindən yaxalanıb. Belə ki, Həsən Alparcunun oğlu atasının yaxalanmasında böyük rol oynayıb. O polisə zəng edərək atasının Kipr'ə qaçdığını etiraf edib. 33 yaşlı Həsəncan Alpargün, atamı polisəmdən şikayet etmişəm. Bəli, onunla birlikdə Kipr'ə gedirdim. Mənim heç bir günahım yoxdur. O binalar dikiləndə mənim 5 yaşım var idi. Zəlzələdə dağılan binaya cavab deyim mən deyiləm, atamdır. O da qanun qarşısında cavab verəcək. Bildirək ki, 14 mərtəbəli lüks bina zəlzələ nəticəsində tamamilə uçub. Hadisədə 65-ə yaxın insanın həyatını itirib, onlarla şəxs isə yaralanıb. Türkiyədə zəlzələdə ölənlərin sayı 21.043 nəfərə çatıb. Korona xəbər verir ki, bu barədə Diyarbakırda səfərdə olan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Onun sözlərinə əsasən, hazırda 80.097 nəfər yaralı var. Azərbaycandan göndərilən yardım təyyarələri ehtiyac duyduğumuz sadır və digər ləvazimatları fasiləsiz Türkiyəyə gətirir. Bu yardımlara görə nə qədər minnətdar olsaq da azdır. Mən bu barədə təşəkkürümü bildirəndə Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov dedi ki, qardaşlar arasında təşəkkürə ehtiyac yoxdur. Çünki biz bir